Hər vaxtınız xeyir olsun əziz zəmbətənlər. Bir neçə gün öncə sosial şəbəkələrdə bir video paylaşıldı. İlk təəssüratım elə oldu ki, elə bil bəzi vətəndaşlarımız etiraz aksiyasına çıxıb, öz haqlarını tələb edir. Amma video baxdıqca aydın oldu ki, sən demə bir qrup vətəndaşımız Qurban Bayramı münasibəti ilə vətəndaşlarımıza ət paylayırmış və çox acınacaqlı bir durum yaşandı. Siz təsəvvürünüzə getirin ki, vətəndaşlarımız bir-birinin üstünə çıxaraq, sanki elə bil bu dəqiqə bir-birinin ətini didişdirəcəklər. Elə bir vəziyyətdə o, bilmirəm, 200 qramdı mı deyim, yarım kilo mu deyim, həmin o əti əldə etmək üçün nələrə sadəcə əl atmadılar. Həqiqətən də çox acınacaqlı bir durum idi. Mən İlham Əliyevə deyirəm, onun bu vicdandan uzaq olan, şərəfini, ləyaqətini itirmiş məmurlarına deyirəm, sizə ar olsun. Hanı sizin iqtisadi inkişafınız? Görün vətəndaşlarımızı nə günə salmışsınız ki, bir yarım kilo ətsin gör nələrə əl atırlar. Mən sadə vətəndaşları, bunu edənləri qınamıram. Həqiqətən də Azərbaycanda vəziyyət çox acınacaqlıdır. İnsanları çörəklə sınağa çəkilir. Sadəcə olaraq, həqiqətən də belə bir durumu görəndə fikirləşirsən ki, niyə görə vətəndaşlar axı belə addımlar atır, amma öz haqlarını tələb etmir. Baxın, mən hal-hazırda Avropada, yəni İspaniyada yaşayıram. İspaniyada qanunlar belədir. Əgər insan işləmirsə, ya pensiyonerdirsə, hansısa bir səbəbdən işi gücü yoxdursa, hökumət ona pul yardım edir. Ay ba ay. Ondan əlavə burada ayudamentlər var. Ayudament nədir? Ayudament ayuda, yəni ispan dilindən tərcümə edəndə yardım deməkdir. Ayudament bizim dillə desək bələdiyyə, icra hakimiyyəti. Onların məqsədi də insanlara yardım etməkdir. Bəli, həmin o pulu alan vətəndaşlar, hansı ki görür ki, nəsə çatmır onlara, həmin o aidamentə müraciət edir. Aidament də onlara kart verir, əlavə 100 evralıq. Gedin, filan-filan dükanlardan bazarlıq edə bilərsiniz, yəni iri marketlərdən. Və hər ay, ayın axırında 100-150 evroluq əlavə ərzaq yardımları edir. Bəli, əlavə olaraq, vətəndaş, hansı ki hökumətin verdiyi, hökumət də 700, 800, 1000, 1200 euro arası pul verir işləməyənlərə. Yəni, aşağı yaşayış səviyyəsi olan insanlara. Həmin o insanlar həmin kağızları getirir, gedir, tutalım, qaz idarəsinə, işıq idarəsinə, su idarəsinə. Onları göstərir və həmin qaz idarələri, işıq idarələri, su idarələri onlardan cəmi kommunal xərclərin 50%-ni tutur. Yəni, görün, qanunlar və həmin qanunlara riayət edən məmurlar xalq üçün çalışır, xalqa xidmət edir. Amma İlham Əliyev və onun quldurları, bu icra strukturlarında işləyən məmurlar insanların qanını içir. Yəni, insanlara, vətəndaşlarımıza xidmət etmir. Yalnız və yalnız özlərinə xidmət edir. Özləri günü-gündən artıb, öz var dövlətlərini artırırlar. Amma sadə vətəndaşlar əziyyət çəkirlər. Hər addım başı haqsızlıq, ədalətsizliklə qarşılaşırlar. Və insanların demək olar ki, gününü elə bir səviyyə salıblar ki, vətəndaşlar yalnız gündəlik qazancılarını düşünüb, onun dalınca gedirlər. Yəni, vətəndaşlar yalnız və yalnız gündəlik yaşamaq üçün çalışırlar. Bu acınacaqlı vəziyyətdə isə onların haqqını tələb etmək kimin üzərinə düşür? Əlbəttə ki, ziyalıların. Ancaq ziyalılarımız da ki, mən dəfələrlə demişəm, elə bir yer aralanıb, yerin altına giriblər. O ki, qaldı İlham Əliyevə. İlham Əliyev təsəvvürünüzə getirin ki, bir gəminin kapitanıdır. Sahildə oturub, hansı ki gəminin özündə olmalıdır, onu gəmidə idarə etməlidir. Amma yox, elə bir təsəvvür yaranır ki, İlham Əliyev sanki sahildə oturub, yiyib, içib,
alkışlıq edir. Cəmidə neyin baş verdiyindən xəbərdar deyil və onun üçün heç bir fərqi də yoxdur. Yəni, cəmi isə öz başına gedir. Orada acınacaqlı bir vəziyyətdir. Ayrı seçkili, tayfa bazlıq, rüşvət xorluq, korrupsiya, yəni quldurluq baş alıb gedir. Çox bir acınacaqlı vəziyyətdə cəmi hara gedəcək və harda qəzaya uğrayacaq, onu bir Allah bilir. Yəni İlham Əliyevin Azərbaycanı hal-hazırda idarə etmə sistemi budur. Onun heç vecinə də deyir ki, Azərbaycanda hal-hazırda nə baş verir. Bəli, bu durumdan çıxmaq üçün isə vətəndaşlarımız bilməlidir ki, bu hakimiyyətin sonu çox pis olacaq. Ona görə də nə etmək lazımdır? Öz haqlarımızı tələb etməliyik. Əzizən vətənlər, pesimist olmuruq, mübarizəmizi davam etdiririk. Düşünürəm ki, hər şey inşallah gözəl olacaq. Salamat qalın.